Haberlerin 9 buraxılışını Cavid Sadıqov təqdim edir. Salam, sabahınız xeyir. ATV Xəbərin saat 9 olan buraxılışını təqdim edirik. Ermənistanın dezinformasiya maşını fəaliyyətini davam etdirir. Bu fikirlər Azərbaycan Müdafiə Nazirliyinin məlumatında yer alıb. Bildirilib ki, Ermənistanın dövlət strukturlarına bağlı bəzi sosial media kanalları Laçın istiqamətində güya fevralın 28-ci səhər saatlarında baş vermiş hadisə ilə bağlı qeyri-peşəkar şəkildə montaj olunmuş dezinformasiya xarakterli video paylaşıblar. Videonun tədqiqi və aparılan qısa araşdırma nəticəsində müəyyən edilib ki, fərqli zamanda və fərqli coğrafi məkanda çəkilmiş video görüntülərin ötən günkü hadisə ilə heç bir əlaqəsi yoxdur. Azərbaycanda ilk dəfə Xankəndi-Bakı ultramarafonu start götürüb. Xankəndi şəhərindən qürurla irəli şüarı səsləndirərək başlayan ultramarafon iştirakçıları 380 km məsafə qət edərək finişə Bakıda çatacaqlar. Marafonda ümumilikdə 64 idmançı mübarizə aparır. Onlar arasında Türkiyə, Meksika və Moldova təmsilçiləri də var. Qeyd edək ki, hər mərhələnin qalibləri ayrılıqda təltif ediləcəklər. Ultramarafonun ümumi qalibləri isə baş mükafatı qazanacaqlar. Bərdədə ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Həsənqaya kənd ərazisində qeyd alınıb. 2 minik avtomobilin toqquşması nəticəsində Seyid Yusifli kənd sakinləri Eldəniz Qasımov və Anar Qocayev aldıqları xəsarətlərdən həyatlarını itiriblər. 4 nəfər isə müxtəlif dərəcəli xəsarətlər alaraq Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib, vəziyyətləri orta ağırdır. Xarici xəbərlərə keçid alırıq. Qəzada döyüşlər davam edir. İsrail ordusunun əməliyyatlarının nəticəsində Qəza zolağında ölənlərin sayı 28.985-ə çatıb. Bu barədə Anklavın Səhiyyə Nazirliyi məlumat yayıb. Yaralıların sayı isə 68.883-ə yüksəlib. Qəzə zolağında münaqişə tərəfləri tezliklə atəşkəs rejiminin tətbiqi ilə bağlı razılığa gələcəklər. Bu barədə Misir prezidenti Əbdülfəttah Əs-Sisi bildirib. Yaxın bir neçə gün ərzində atəşkəsin tətbiqi ilə bağlı razılıq əldə ediləcək deyə Sisi qeyd edib. İsrail və Həmas nümayəndələri arasında danışıqlar Misir, Qətər və Amerika Birləşmiş Ştatlarının vasitəçiliyi ilə Dohada aparılır. Ukrayna prezidenti Volodymyr Zelenskinin 10 maddəli sülh təklifini dəstəkləyirəm. Bu barədə Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Ukrayna Cənub-Şərqi Avropa sammitində video müraciətində deyib. O bildirib ki, Türkiyə Rusiya və Ukrayna arasında növbəti görüşə ev sahibliyi etməyə hazırdır. Şərqi Avropadakı savaşın ədalətli və dayanıqlı sülhlə başa çatması üçün çalışırıq. Bunun üçün diplomatiya və dialoqa şans verilməlidir deyə Ərdoğan qeyd edib. Ərdoğan vurğulayıb ki, bütün cəhdlərə rəğmən Ukraynadakı müharibənin dayandırılması ilə bağlı lazımi nəticə əldə olunmayıb. Niderland Çexiyanın silah şirkətindən Ukrayna üçün 9 ədəd DITA özü yeriyən haubitsa sifariş edib. Haubitsalar Çexiyanın iki müdafiə şirkəti tərəfindən həyata keçirilən böyük sifarişinin bir hissəsidir. Müqavilələrin dəyəri göstərilmir. Niderland daha əvvəl Çexiyadan 100 ədəd MR2 Victor hava hücumundan müdafiə sistemi sifariş edib ki, bu sistemlər əsasən pilotsuz uçuş aparatları ilə mübarizə aparmaq üçün nəzərdə tutulub. Niderland həmçinin Amerika Birləşmiş Ştatları və Danimarka ilə birlikdə Ukrayna silahlı qüvvələri üçün 100 ədəd T-72 tankının modernləşdirilməsini maliyyələşdirib. Çin Amerika Birləşmiş Ştatlarının Tayvana silah satmasının qəti əleyhinədir və bunun regionda gərginliyi artıracağı barədə xəbərdarlıq edib. Bu bəyanatı Çin Dövlət Şurasının Tayvan Məsələləri Ofisinin rəsmisi Zhu Fenlin səsləndirib. O, Tayvandakı Demokratik Tərəqqi Partiyası səlahiyyətlərinin Amerika Birləşmiş Ştatlarına güvənərək və hərbi vasitələrdən istifadə edərək adanın qondarma müstəqilliyinə can atdıqlarını, bu cür addımların Tayvan boğazındakı hərbi münaqişə təhlükəsini artıracağını deyib.
Türkiyə yeni yerli istehsalı olan silahını istifadəyə hazırlayır. Canik adlı uzaqdan idarə oluna bilən texnika dəniz platformalarını qorumaq üçün istifadə olunacaq. Həmçinin Canik'in Türkiyə Silahlı Qüvvələrinin inventarına daxil olması istiqamətində işlər görülür. Texnikanın nə zaman təhvil veriləcəyi hələ ki açıqlanmayıb. X sosial şəbəkəsi bütün istifadəçilərə audio və video zəng funksiyalarından istifadə imkanı verib. Audio və video zənglər artıq X-də hər kəs üçün əl çatandı. Sahibkar Elon Musk ötən il sosial şəbəkədəki səhifəsində yazıb ki, tezliklə bu platformanın hər bir istifadəçisi üçün səsli və video söhbət olacaq. Onun sayəsində istifadəçilər telefon nömrələrini bir-birinə vermədən dünyanın hər yerində insanlarla söhbət edə biləcəklər. Bu xüsusiyyət ilk dəfə 2023-cü ilin oktyabrında ortaya çıxdı. Yalnız premium hesab sahibləri üçün mövcuddur. Və sonda 051-511-1956 ASTV xəbərinin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə hörmətli tamaşaçılara, ASTV xəbərin saat 9 olan buraxılışını təqdim etdiyi efirimizi teleseher verilişi davam etdirir. İzləməyi unutmayın. Salamat qalın.